Hakimiyyətin mənbəyi sənsən. Hakimiyyətdən qorxma. Hakimiyyətə etiraz et. Hakimiyyəti dəyiş. Bu şüarlar onu deməyə əsas verir ki, artıq seçki qabağı əks təbliğata start verilib. Hakimiyyətin mənbəyi sənsən, hakimiyyətdən qorxma, hakimiyyətə etiraz et, hakimiyyəti dəyiş kimi etiraz xarakterli şüarların yazıldığı vərəqələr Abşeron rayon Xırdalan şəhərində yerləşən bir çox mənzilin qapısına yapışdırılıb. Hakimiyyət əleyhinə olan bu çağırışları prezident seçkisi öncəsi ilk gizli çağırışlar da hesab etmək olar. Bu kimi şüarlara seçki ilində hələ təsadüf edilməyib. Görünən odur ki, baş verənlər ilk qaranquş və ilk qırılcımlardır. Qeyd edək ki, Abşeron rayon polis şöbəsindən faktı təsdiqləsələr də yazıları kimlərin yapışdırdığı haqda hələlik məlumat yoxdur.